Salam Aytaç xanım. Salam. Sən də deyəsən rəssamsan. Bəli. Çox gözəl. Bugünkü sərgidə mənim yay tətilim 2017 sərgisində iştirak edirsən. Bəli. Əsərin necə adlanır? Əsərim Talalar olur, samanlar, otlar, belə. Yaxşı. Ev ki, cəmaat çoxdur, yaxınlaşa bilmirik. Odur ki, ancaq söhbət eləyə bilərik. Aytaç xanım, hansı məktəbdə oxuyursan? 18 sayılı. Neçənci sinifdə? 5. Neçə yaşın var? 10. Necə olub ki, sənətə gəlmişsən? Rəsim çəkirsən? Həvəsim, rəsim çəkməyə həvəsim olub. Onlarda məşğul olursam rəsimdə. Yəni, qırağdan təkən verən olmayıb. Gözün qabağında rəssamlar olmayıb. Yaxşı. Həvəsim yedir. Birdən-birə həvəs yetişib. Götürmüsən fırsanı, başlamışsan işləməyə, elə. Planında nədir rəssam olmaq? Böyəndə rəssam. Böyəndə rəssam olacaqsan. Çox sağ ol, Aytaç xanım. Sənə uğurlar. Böyük-böyük sərgilərdə iştirak edəsən. Fərdi sərgilərin olsun. Sənin sədan xaricdən gəlsin, əsərlərin muzeylərdə olsun. Çox sağ ol. Çox sağ ol.